düzəlməz. Qanında imanı olmayan bir kəs, ixlası yoxdursa, düzəlməz. Sevə bilmə hissi olmayan o kəs, qəlbini versən də sevməyi bilməz. Yalan vədləri ilə mələk donunda, qanadı yoxdursa uçmağı bilməz. Dastana sığmayan tərif desən də, dəyərin bilmirsə, heç vaxt düzəlməz. Yalanı doğruya satma adəti, onu nə ucaltmaz, nə də kiçiltməz. Məhəbbət adında xoşdular nifrəti, əyridir xisləti, əysən düzəlməz. Dilə kərəkləri fal oyununda, gözləri kördür ki, gerçəyi görməz. Bir gün onun, bir gün bunun qoynunda, eşqə o nə dinməz, nə də söylənməz. Məsəki xislətin adamdan betər, canımdakı ruhu nura bürünməz. Şeytanın özüdür cinlərdən betər, kafirdir görsə də gözü düzəlməz. Nə aparacaqsan bu dünyadan sən? Xeyrxax əməldən savab əksilməz. Əksinə anlayıb dərk edə bilsən, zəhənnəm alovun atəşi sönməz.